Uşaqların da, böyüklərin də sevə-sevə izlədikləri bir qalanın sirrindən tanıyırıq onu. Elşən, sən məni oxumamsansa, mənsiz otların xasiyyətini öyrənə bilməyəcəksən, deyirdi kitablar. Biri var idi, bizə daha çox kitab oxuyub belinə kəmər taxan Elşən kimi tanış olan, şəxsi həyatında isə fantastik eşq macəraları yaşayan, sonda subay dünyadan köçən aktyor Gündüz Abbasov. Gündüz Abbasov 1930-cu ildə Bakının Dağlı məhəlləsində, Bakı kinostudiyasının direktoru Şəmsəddin Abbasovun ailəsində dünyaya gəlib. Anası Mələk xanım Cəfər Cabarlının qardaşı qızı olub. Cəfər Cabarlının 2 yaşı olanda atası rəhmətə gedib. Onu Gündüz Abbasovun babası Qafar kişi böyüdüb. İmkanlı ailədə böyüyüb. Gənc vaxtı çox yaraşıqlı olduğundan və zövqlə geyindiyindən onu elə küçədə görüb filmə dəvət ediblər. Elə o vaxtdan ard-arda filmlərə çəkilməyə başlayıb. Bağla, qorxma. Dayandı. Dayandı həkim baba. İndi döyüşə gedə bilərsən. Ged oğlum. Sonralar özündən 9 yaş balaca olan gələcəyin aktrisası Ofeliya Məmmədzadə ilə tanış olur. Xanımın yaşı nigaha düşmədiyi üçün onun yaşını 3 yaş böyük yazdırırlar. Bir müddət sonra Gündüz Abbasovun xəyanəti ucbatından ailəsi dağılır. Ofeliya Məmmədzadə oğlunu özü ilə aparsa da, qızları aktyorun anasının yanında qalır. Bir müddət sonra Ofeliya xanım da aktrisa kimi fəaliyyətə başlayır. Qızı Dildar xanımın sözlərinə görə atası bundan acığa düşür və prokuror işləyən qardaşının köməyi ilə oğlunu da keçmiş xanımından geri alır. Sonralar uşaqlarını keçmiş həyat yoldaşının tamaşalarına aparsa da, onunla görüşməyi hər iki tərəfə qadağan edir. Ofeliya xanım uşaqlarını görmək üçün ondan xəlvət baxçaya gəlirmiş. Uşaqlar yalnız böyüyəndən sonra hansısa məclisdə təsadüfən analarını yaxından görə bilirlər. Bilişim bu yerində qeyd eləmək istəyirəm ki, layihə Səhliyalı şirkətinin Min Bərəkət Halal Nemət brendinin maliyyə dəstəyi ilə ərsəyə gətirilib. Siz də ağız dadınıza uyğun və halal ət və ət məhsulları axtarırsınızsa, seçiminiz Min Bərəkət Halal Nemətin məhsulları olsun. Dildar xanın müsahibələrinin birində atasının dövrün məşhur aktrisalarından biri ilə münasibəti olduğunu qeyd edir. Atamın o dövrün məşhur aktrisalarından biri ilə sevgi münasibətinin olmasını eşidən anam bunu qəbul eləməyib, atamdan ayrıldı. Atam həmin aktrisa ilə anamla ailəli ola-ola tanış olub görüşüb. Onlar ayrılandan sonra belə atamın onunla münasibəti uzun illər davam edib. Hətta yadıma gəlir ki, biz də hərdən atamla o qadının evinə gedirdik. O bizi çimizdirir, bizim üçün xörək hazırlayırdı. Onun eşq yaşadığı aktrisa isə özündən 17 yaş böyük Hökumə Qurbanova idi. Ərinin yeni sevgilisindən xəbər tutaraq Gündüz Abbasovdan ayrılan Ofeliya Məmmədzadə isə Hökumə Qurbanovanın ikinci həyat yoldaşı olmuş Nüsrət Fətullayev ilə evlənir. Axır ki gəlib çıxdım, kömək elə, özüm gətirmişəm, özüm də yiyirəm. Qardaşım da ki, qanun məcəlləsinin 57-ci B maddəsini əzbəliyir. Sizdir, onun nitqini oxuyuram. Sizdir, onu oxuyursan. Ye, Fatma Əncilidir, şirəsi axı. Nərgiz, keçən ya İspanyada olanda əncir yadımdan çıxmırdı. Oranın əncili qaradır, turş məzədir. Roledon müsyançılarını bombalamağa gedir, ancaq əncili yaddan çıxara bilmir. Doğrudan gülməlidir. Barcelona'da Gotsildə yatanda ayağımı kəsmək istəyirdi yani. Aktyor 1969-cu ildə ikinci dəfə ailə qurur. Bu evlilikdən isə onun bir oğlu, bir qızı doğulur. Ancaq 10 ildən sonra ikinci evlilik də ayrılıqla nəticələnir. Aktyor bir də heç vaxt evlənmir.
ömrünün son gününe kadar tek yaşayır. Üniversitede okuduğu zaman bir kızla tanış olur. Birbirlerini çok sevirler. Gündüzden bir kurs yukarı okuyan sevgilisi onunla aynı kursta okumak için bir yıl kursta kalır. Lakin kızın valideynleri ayrıldığı için anası sevdiği kızı ona almır. Onlar ayrılmalı olurlar. Sonralar öz taliyi getirmeyen de aktör anasını günahlandırıp deyirmiş. Məni sən bədbəxt elədin. Sonralar başqa adamla ailə quran qadın öz oğluna gündüzün ən məşhur obrazlarından birinin adını verir. Elşən. Amma sonralar Elşən cavan yaşda dünyasını dəyişir. O qadınla gündüz uzun illərdən sonra ahıl yaşlarında cəmi bircə dəfə görüşürlər. Təsadüfən gündüzün ata evinin yanından keçən qadın evin qapısını döyür. Kiminlə rastlaşacağını ağlına belə gətirməyən aktyor yazı masasından qalxıb qapını açanda ilk məhəbbəti ilə qarşılaşır. İndi nə eləyək, Səmaya? Mən nə eləyəcəyimi bilirəm. Mən səni sevirəm, Səmaya. Bilirəm. Səni həmişə sevəcəyəm. Keçər, Mansur, keçər. Yox, heç vaxt. Mənim əlim var, onu sənin yüzərin olsa belə mən yenə səni sevəcəyəm. Sağlamlığı barədə heç vaxt şikayət olmasa da ölümündən 20 gün əvvəl ayaqları tutulur, yatağa düşür. İlkin həkim müayinəsindən sonra məlum olur ki, aktyor sirrozdur. Vəziyyəti getdikcə daha da pisləşir, komaya düşür. Ölümünə bir neçə saat qalmış, ayılır, baxışlarını bir nöqtəyə zilləyib deyir, peşman olmuşam. Gündüz Abbasovu kinoda onun böyük ürəyi və bir qalanın sirri filmlərində ifa etdiyi rollar məşhurlaşdırır. Aktyor ciddi rollarla yanaşı Mozalan kino jurnalının bir çox sujetlərində də iştirak edib. Onun sonuncu filmi Yuxu olub. Sağlığında filmi görə bilməsə də yaratdığı Hidayət əmi obrazı tamaşaçılar tərəfindən hər zaman xatırlanır.